Bura hər axşam pik saatlarında xaotik vəziyyətin yaşandığı Sabunçu keçididir. Bu keçid Bakının şah damarlarından biridir desək yanılmarıq. Bu yol onlarca böyük qəsəbələri, Bakı ətrafı kəndləri bir-birinə bağlayır. Buradakı avtobus sürücülərini isə maraqlandıran ancaq bax bu 30 qəpikdir. Belə olmasaydı, insan həyatı uğrunda saniyələrin belə önəmli olduğu, ölümlə olumun yarışdığı təcili yardımların yolunu vecsiz bir şəkildə kəsməzdilər. Xəstəxana küçəsi deyilən bu küçə birbaşa Bakının ən böyük xəstəxanalarından biri olan və adətən ağır durumda insanların aparıldığı 3 saylı klinik xəstəxanaya aparan yeganə, bəli, yeganə tək yoldur. Hələ bu yolun üstündə olan təcili yardım stansiyasını demirəm. Müşahidələrimiz zamanı bu ərazidə ən çox qayda qanun pozuntusuna yol verən 62 və 204 nömrəli marşrut xətlərinin sürücüləridir. Yaxınlaşıb iradımızı bildirdiyimiz avtobus sürücülərinin cavablarını gəlin özümüz eşitək. Orada deyanlanda yol kəsirəm də olasın. Burada siz yol kəsirsiniz, orada mas skorlar gəlib qalır, maşınlar gəlib qalır. Gəl, əl çək, gör deyəsən. Qılamısan ki, orada dayanacaq var axı, niyə saxlamısan dayanacaq? Ha, yol profik olur, orada skorlar gəlir qalır belə, xəstələr gecikir, niyə belə edirsiniz axı? Nə olub qardaş? Dayanacaqda niyə saxlamırsınız? Yolu bağlayırsınız, dayanacaqda saxlamırsınız. Orada təcili yardım stansiyası var, skorların yolunu bağlayırsınız qardaş. Oradır, dayanacaqda qabaqdadır. Buran cəmaata deyin. Bax qardaş, cəmaatı siz deməlisiniz, mən yox, sürücü sizsiniz, sükanı siz tutdur. Sürücü qoyuruq da bura adam. Və siz deməlisiniz qardaş. Bura adam qoyulur da. Hara qoyulur? Saharda işləyirsən. Mən mətbuatda, bax qardaş. Görürsən, orada işarəni, avtobus işarəsi. Görürsən, burada biz adam da qoymuşuq da. Hani adam? Hani adam? Qoyulur da bax. Yoxda da, yox, heç kim yox. Hər gün buradan onlarca dəfə keçən sürücü buradakı avtobus dayanacağından belə xəbərsiz olduğunu deyir. Yol nişanlarından bir xəbər olan sürücünün sürücülük vəsiqəsinin olub-olmadığı belə sual altındadır. Və hansı yolla bu marşrut xəttində işlədiyini şübhə altına salır. Ərazidə tez-tez qayda qanun pozması ilə müşahidə elədiyimiz 62 nömrəli marşrut xəttinin sürücülərinin bəziləri kamera görən kimi kimsəsiz, tənha qalmış bu avtobus dayanacağını xatırlayırlar və bizim çəkilişimizin təsiri altında olaraq dayanacaqda saxlayırlar. Məsələ mediada işıqlandırılıb izləyicilərin müzakirəsinə qoyulmazdan ən azı 6 ay əvvəldən bugünə kimi Cavabdeh Qurum Bakı Nəqliyyat Agentliyinə sakinlər və sürücülər tərəfindən dəfələrcə müraciətlər, şikayətlər olunub. Təcili yardımda xəstəxanaya çatdırılmağa çalışan yüzlərcə insan ölümlə üzbəüzə qalıb. Amma belə görünür ki, agentliyin başı minik avtomobillərini cərimələməyə yaman qarışıb. Gecəni gündüzə qatıb minik avtomobillərini cərimələyən agentlik əməkdaşları bu yolda yaşananlara bir siqaret yandırıb baxmaqla kifayətlənirlər. Minik avtomobillərinə qarşı sərt və qətiyyətli addımlar atan agentlik niyə 62, 204 və bunun timsalında olan digər marşrut xəttində olan avtobuslara yaxın gəlmir? Bəlkə qorxur, çəkinir. Cavabsız qalan suallar. Suallar çoxdur və hər gün daha da artır.